Ben hazır, başlayabilirsin. Tuş, tuş da. Davay. Tamam, tuş da test. İndi turnik vurarsan, əvvəlcə enini. Hə, Ayso, bax oradan. Davay. 1, 2, 3. Bəsdir, indi tuş. İndi biraz yaxın. Belə? Hə. Tam qalxdı, həm tam qalxdı, həm tüş də, tüş, tüş. İndi belə? İndi lap yaxın. Yaxşı özür dilerim. Ay qız, ay qız, eləmə. Eləmə, Nazim, eləmə. Belə? Hə, indi lap yaxın, ay son. Davay. Tüş, tüş, indi saxla. Hə, indi bir əllə, davay bir şey çəkin, bir əllə. Bir əllə. Davay. Bəsdir.